Ermənistan təbliğat aparır ki, Azərbaycanda saxlanılan hərbçilərinə işgəncələr verilir, onlarla qeyri-insan rəftar edilir və s. Hətta erməni diversiya qrupları ki vardı, Azərbaycan ərazisində təxribatlar törətməyə cəhdlər edilmişdi. Ermənistan onlara hərbi əsir adını qoymağa çalışırdı. Amma beynəlxalq ictimaiyyət və Ermənistanın həm də özü də gördü ki, onlarla çox yaxşı rəftar olunub, hər şeylə təmin edilirlər. Sual olunur ki, niyə Ermənistan bu cür davranır, bu cür informasiyalar yayır? Birincisi, bildiyimiz kimi, Ermənistan tərəfi diversantları hərbi əsir kimi təqdim edir və Azərbaycan tərəfində hərbi əsirlərə münasibətdə zorakılıq hallarına yol verildiyini ictimailəşdirərək ölkəmizin imicinə xələl gətirməyə çalışır. Azərbaycan qalib ölkədir, Azərbaycanın kifayət qədər pozitiv beynəlxalq imici mövcuddur və ölkəmizin sərgilədiyi davranışlar bu pozitiv beynəlxalq imici daha da gücləndirməkdədir. Belə olan halda ağır məğlubiyyətə uğramış Ermənistan təbii ki, istənilən vasitə ilə ölkəmizin imicini korlamağa çalışır. Azərbaycanın iki rayonuna, Füzuli və Zəngilana 92 mindən artıq minaların bastırılması növbəti dəfə Ermənistanın terrorçu dövlət olduğunu və faşizm ideologiyasına sadiqliyini nümayiş etdirdi. Təbii ki, 2-ci Dünya Müharibəsindən sonra başqa bir, heç bir ölkənin belə bir zorakılıq aktına həm hərbçilərə qarşı, həm mülki əhaliyə qarşı geniş miqyaslı minaların quraşdırılması halına rast gəlməyib. Yəni, bu da növbəti dəfə Ermənistan dövlətinin terrorçu mahiyyətini ortaya qoyur, ermənilərin faşizm ideologiyasına sadiqliyini nümayiş etdirir. Onsuz da mənfi beynəlxalq imicə malik olan Ermənistanın imicinin korlanmasına xidmət edəcək bu faktın özü təbii ki, erməniləri müəyyən addımlar atmağa sövq edir. Və belə olan halda Ermənistan tərəfi Azərbaycana münasibətdə əsassız ittihamlar irəli sürməklə dünya ictimaiyyətinin diqqətini məhz erməni vandalizmdən yayındırmağa çalışır. Hesab edirəm ki, bu amillər məhz haqqında danışdığımız əsassız ittihamların ortaya atılmasının əsas səbəbi rolunda çıxış edir. Ermənistanı bildik, bu onların tərzidir. Məsələnin digər tərəfi də odur ki, ayrı-ayrı xarici təşkilatlar, müxtəlif ölkələrin rəsmi şəxsləri erməni iddialarına dəstək verir. Azərbaycana qarşı aparılan kampaniya dəstəklərini ifadə edirlər. Bəs onlar niyə bu məsələdə Ermənistana qoşulurlar? Onların da məqsədi təbii ki, özlərinin geosiyasi və geoiqtisadi maraqları ilə bağlıdır. Yəni, Ermənistandan bir alət kimi istifadə olunaraq, regionda özlərinin bəlli maraqlarını təmin etməyə çalışırlar. Azərbaycanın Ermənistanın bu yalan informasiyalarına cavab siyasəti necə olmalıdır? Azərbaycan tərəfinin elə ümumiyyətlə sərgiləmiş olduğu davranışları ona qarşı informasiya təxribatlarının qarşısını preventiv olaraq alır. Yəni, bildiyimiz kimi, Azərbaycan tərəfində diversant ermənilərə münasibətdə kifayət qədər normal davranış sərgilənib və təbii ki, Ermənistan tərəfinin əlində güya hərbi əsir adlandırdıqlarına qarşı Azərbaycan tərəfinin kobud davranması barədə heç bir fakt yoxdur. Hesab edirəm ki, Azərbaycan tərəfi həm beynəlxalq hüquq normalarına uyğun olaraq, həm ayrıca olaraq 1949-cu ildə qəbul olunmuş Cenevrə konvensiyaları, 1977-ci ildə onlara edilmiş əlavələrə tam uyğun davranmaqla Ermənistanın informasiya təxribatlarının qarşısını elə başlanğıcdan almış olur. Ermənistanın və onun heç bir əsası olmayan mövqeyini müdafiə edən beynəlxalq təşkilatlar Azərbaycanlı əsirlərə işgəncələr vermiş ermənilərin hazırda Bakıda gedən məhkəmə prosesini izləyirlər. Bununla əlaqəli olaraq isə... Yəni, Ermənistan tərəfi müəyyən qabaqlayıcı addımlar atmaqla sanki özünün siyasi simasını da qorumağa çalışır. Yəni, işgəncə verən obrazında olan Ermənistan işgəncələrə məruz qalan tərəf kimi özünü təqdim etməyə çalışır. Düşünürəm ki, saxta informasiyaların yayılmasının arxasında dayanan digər məqam həm də bununla bağlı ola bilər. Nəticə olaraq, Azərbaycan humanizm prinsiplərinə sadiqdir. Beynəlxalq hüquqla müəyyən edilmiş bütün norma və prinsiplərə əməl edir. Məsələn, 1600-dən artıq erməni meydi Ermənistana təhvil verilib.
Lakin Ermənistan hələ də 1-ci Qarabağ müharibəsində əsir, girov götürülmüş və taleyi məlum olmayan 4000-dən artıq azərbaycanlı haqqında heç bir məlumat vermir.